Asfalt kentinde ise artık bu iş tamamlanmıştır. Bu versiyonlar biz... Tarixən təbii qaz olmayan Tasmalı kəndində bugünə qədər sakinlər min bir əziyyətlə qışdan yaza çıxırdı. Bugün isə onlar bütün bu əziyyətlərdən yaxa qurtardılar. İstər odunun gətirilməsi, oduna verilən pul hər biri problem idi. Çünki bir ailə 3 ay ərzində yanacağa 400 manat vəsait xərcləyirdi. Tasmalı sakinləri bugünün onlar üçün iki qat bayram olduğunu bildiriblər və ölkə başçısı İlham Əliyevə minnətdarlıq ediblər. Bizim kendimize. Bugün bizim için toy bayramdır. Çok sevinirik. Qeyd edək ki, Tasmalı kəndində 377 abonent qazlaşdırılıb. Yaxın günlərdə rayonun digər kəndi, Zəyəm kəndində də əhali mavi yanacaqla təmin olunacaq. Sonda kəndə təbii qazın verilməsini bildirən rəmzi məşal alovlandırılıb. Şalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Qax. Thank you.